26 fevral. Sübhə yaxın, onlar Naxçıvanlı qəsəbəsinin yaxınlığındakı açıqlığa çatdılar. O gecənin cəhənnəmində 613 nəfər, kişilər, qadınlar və uşaqlar həlak oldu. Mübariz, yeməyin buza döndü. Hər iki valideynini itirərək yetim qaldı. Bir çoxları əsir götürür. Mən böyüyəndə bu uşaqların qisasını alacaq. Oğlu vətənə xidmətə yola salanda da, hərbi xidmətdən qayıdanda da qohum-əqrəba qapıya toplaşır. Bu dəfə də qohum-əqrəba Ağa Kərim kişinin həyətinə yığışmışdı. Çünki oğlu Mübariz əskərlikdən qayıtmışdı. Şükür sənə, ay Allah! Sağ-salamat gəldi oğlum. Allah heç kimi balası ilə sınamasın. Allah bütün əskərləri sağ-salamat evinə çatdırsın. Necəsən, İgid? Sənlə fəxr edirəm, oğul. Bizim torpaqlarımız hələ də düşmən tapdağı altında data. Amma mən hələ də sağam və yanındayam. Oğul, vətən üçün ölmək yox, öldürmək sənin amalın olmalıdır. Əlbəttə ki, sənin kimi İgidlər bu vətənə sağ-salamat lazımdır. Mübariz məhəllələrində fikirli-fikirli gəzəndə, birdən yolda gözü yaşlı bir qadınla rastlaşdı. Ana, niyə ağlayırsınız? Heç bala, sən oğluma bənzətdim. Oğlunuza nəsə olub? Qarabağda şəhid oldu. Heç bundan da böyük xoşbəxtlik ola bilər. Bəs başqa kimsəniz yoxdur? Allah ermənilərin tifağını dağıtsın. İki oğlum şəhid oldu. Nəvələrimsə dağda daşda itkin düşdü. Ana, mən də sizin oğlunuz. Allah səni qorusun, bala. Canınızı sıxmayın, ana. Biz qisasımızı alacağıq. İnşallah, bala. Niyə keyfin yoxdur, oğlum? Fikirlisən? Ana, qərar verdim. Gizir kimi hərbi xidmətə qayıdıram. Sən borcunu vermisən. Getməsən olmaz? Yox, ana. Borcumu şəhid olanda verəcəm. Allah eləməsin. Belə demə. Aslanım mənim. Hərbiçi olmaq qərarına sayğı duyuram. Amma birdən-birə belə qərara gəlməyin məni narahat elədi. Ata, doğma torpaqlarımız işğal altında olduqca hər gün özümü təhqir olunmuş hiss eləyirəm. Hələ şəhid anası, oğlu, arvadı görəndə ürəyim dözmür. Sən necə istəyirsən, elə olsun. Bu vətənə sizlər sahib çıxmalısınız. Vətən mənə oğul desə nə dərdim, mamır olub qayasında bitərdim. Özünü qoru, oğlum. Məni nigaran qoyma. İnşallah, qərarından peşman olmayacaqsan. Sənə güvənirəm. Məndən nigaran qalma, ana. Allaha əmanət olun, ata. Başınızı hər zaman uca tutun. Hər gün müharibənin xəyalını qurmaqdansa, onu yaşamaq daha gözəl olacaq, ata. Nəhayət yenə bir yerdəyik.
Qələbə gec-tez bizim olacaq. Biz öz haqqımız uğrunda savaşırıq. Postda atışma var. Yaralı əskər gətiriblər. Hə, deməli ermənilər döyüş istəyir. Ay səni. Yarası dərin deyil. Kömək eləyin, əməliyyat otağına aparaq. Möhkəm ol, dostum. Bu qan yerdə qalmaz, qardaş. Vaxtı çatdı. Mən sizə Türkün gücünü göstərərəm, dığalar. Gözləyin. Başınıza elə bir oyun açım ki, bundan sonra bir əsir belə yadınızdan çıxmasın. Canım atam və anam, məndən sarı darıxmayın. İnşallah cənnətdə görüşəcəyik. Mənim üçün bol-bol dua eləyin. Vətənin dar günündə artıq ürəyim dözmür. Allahım, məni utandırma. Tülkü kimi kol dalında gizləniblər. İndi siz çaqqallara qurt yurdunda at oynatmağı göstərirəm. Deməli, sağ cinahda 2 nəfər keşik çəkir. Tank mərkəzi qoruyor. Sol cinahda 3 piyada və döyüş maşını var. Gəlirəm canınızı almağa. Əcəlin çatıb alçaq. Gücünüz elə uşağa qadına çatır, bu da Xocalıda öldürdüyünüz günahsız uşaqlara görə. Çarpayının altındasan. Çıx görüm. Yalvarırım. Məni öldürmə. Birazdan bizimkilər bura gələcəklər. Məni öldürmə, yaxşı? Sənə qaçmaq üçün yol göstərərəm. Cəhənnəm ol gözümün qabağından. Gəlin, elə bu qədər idiniz. Başınıza elə bir oyun gətirəcəm ki, səsi rəvara qədər gedib çıxacaq. Bu günü heç vaxt unutmayacaqsınız. Qorxaqlar, bir əsgərin üstünə tankla gəlirsiniz. Mənə deyirdin, cəhənnəm ol. Sən öldürməliydim. Erməni xislətindir. Sənə mərhəmət elədim, alçaq. Duasını yamın. Əlavə qüvvə çağırın. Səfərbərliyə elan eləyin. Deyin ki, Azərbaycan ordusu hücuma keçib. Qeyd
qisasını aldım vətən. Yanınıza gəlirəm bacılarım, qardaşlarım. Düşdün əlimizə. Başqa kimsə var idi? O tək idi. Ancaq bir nəfər idi? Hə. Bir türk bu qədər əskəri öldürüb? Hə, o tək idi. Ətrafı yaxşı-yaxşı axtarın. O tək olmamalıdır. Bu bir adamın işi deyil. Mübarizin hücumu və qəhrəmanlığı tez bir zamanda bütün Ermənistan ayağa qaldırdı. Bu heç yaxşı olmadı. Biz hamımız təhlükə altındayıq. Dünya mübarizin qəhrəmanlığını Ermənistan üçün yeni təhlükənin başlanması hesab eləyir. Şad olsun əsgər. Qəhrəmanlar heç vaxt ölmür. Allah sənə rəhmət eləsin. Azərbaycan Respublikasının milli qəhrəmanı Mübariz İbrahimov döyüşə getməmişdən öncə valideynlərinə son məktub yazmışdı. Həmin məktubu sizin üçün oxuyuram. Canım atam və anam, məndən sarı darıxmayın. İnşallah cənnətdə görüşəcəyik. Mənim üçün bol-bol dua eləyin. Vətənin dar günündə artıq ürəyim dözmür. Sizin kimi. Qarabağ Azərbaycanındır. Qarabağ Azərbaycanın qəlbimizdə yaşayacaq. Mübariz hər zaman qəlbimizdə yaşayacaq. Sənin üçün çox darıxacağım. O daim bizlə. Mənim qəhrəman oğlum. Mübariz daim bizlə. Dediyini elədin. Ölkən sənlə qürur duyur, mübarizim. Azərbaycan Respublikasının müstəqilliyinin və ərazi bütövlüyünün qorunub saxlanılmasında müstəsna xidmətinə və göstərdiyi rəşadətə görə Gizir Mübariz Ağakərimoğlu İbrahimova Azərbaycanın milli qəhrəmanı adı verilsin. Azərbaycan Respublikasının prezidenti İlham Əliyev. Mən də böyüyəndə Mübariz İbrahimov kim olacağım? Hara gedirsiniz oğlum? Döyüşə! Nə döyüşdü belə? Düşmənlərlə döyüşə! Bu hardan çıxdı? Ana, biz də mübariz kimi qəhrəman olacağıq. Ay maşallah, qəhrəman balalarım. Ruhumuza sahib çıxdıqca biz böyük olacağıq. Bu vətən sizlərə əmanətdir.